bir məsələni mütləq qeyd edeyim. Dünən bizim bir qəhrəmanımız vardı. Burada çoxunuz tanıyırsınız. Əslində o 2 il bundan öncə, 2 il bundan öncə gəlmişdi Space televiziyasına. Söhbət Nübar xanımdan gedir. Nəvəsi şuanla bir yadından çıxdı. Zakirlə bağlı. Zakir vardı, qaçan uşaq idi. Biz onu müalicə elətdirdik. Bu yaxınlarda yenə də gəlmişdi. Yenə də onun belə pis çıxması. Görüntüləri var əslində. Bizə verilişdə olan ərəfədə atəş bir istəyirsiniz mən danışdığım müddətdə təqdim edəyim. Deməli, ötən gün bizə zəng elədi Nübar xanım. İndi bildiyim qədər hətta üzrxahlıq edib. Eyb yox, yenə də yaşlı qadını biz keçərik. Onun bütün səhvlərini biz burada bağışladıq. Yəni, nəvəsinə qarşı. Hətta Məhəbbət xanım da mənə dedi ki, sən nəyibə bu laf gəlişin, birinci gəlişindən dedi ki, Amil, bəs belə-belə dedim Məhəbbət xanım, çox getmək üstündə, yaşlı qadındır, başa düşürük, hətta o vaxtı gətirdi, biz onu müalicə elədi uşağını, yerləşdirdi, təzdən yenə gəldi, məktəbə gedə bilmir, yenə köməkliyim elədim, halal xoşu Zakirin, təzdən yenə də gəldi, dedi ki, bəs sünnət edə bilmirəm, onu da elədim. Təzdən yenə də gəldi, dedi, psixoloq lazımdır, Aytən xanımı ayırdı və s. və ilaxır. Hər dəfəsində gələndə bu cür oldu. Sonra birində gələndə uşaq qaçdı, saat 1-ə kimi, 26-cı polis bölməsi Allah şahidi, bax məndə şəkillər, uşaq özünü başqa cür təqdim etmişdi, orada da köməkli elədi, uşağı verdi özünə. Ötən gün bizə zəng edib, yeri gəlmişkən 2-3 həftə bundan öncə də müraciət elədi Nübar xanım. Dedi, uşağı anası sahib çıxmır uşağa, Amil, vermək istəyirəm dövlətə. Uşaq da problemli uşaq olduğu üçün mən də müraciət elədim adiyyəti üzrə ki, bunun həm müalicəsi geçsin, həm də internat tipli məktəblərə qoyulsun. Və müsbət cavab da aldım, ayın 10-una kimi götürəcəkdilər. Dünən Nübar xanım gəlib, Space-in önünə çatanda gecə olub, axşam olub. Gecə saat 12-də, 11-də 26-cı bölmə mənə zəng elədi ki, bir uşaq var burada, bəlkə məlumatınız olar. Dedim, 100% o elə Akifdir, Zakirdir. Bəli, bəlli ol ki, budur, dedim, onu vermək lazımdır. Yəni, bütün sənətləri hazırdır, biz bir də onun ötürü çox düşməkdir. Üstünə yaşlı qadın da başa düşürük. Aparıblar, sığınacağa veriblər. Dünən, açıq deyəcəm, xətin də istəyirəm, Zaurun verilişinə çıxıblar və orada Nübar xanımın ekspertlərinə olan bir mübahisəsi olub. Üstəgəl, yəni, orada tamamən başqa yönə çəkib ekspertlər, aparıcı ilə bağlı yox, Zahar neçə illərin televiziya adamıdır və bilir nə var, nə yox. Nübar xanıma zəng elədi, yəni, bu qədər yaxşılığın qabağında siz, yəni, belə olmaz axı, siz getmiş sonra və orada da belə bir sözlə işlədir ki, düzdür, deyib orada, indi səs bağlanıb, bağlanmıb öz işləridir və s. Amil çox köməkli eləyib və s. aparmışdım ki, Amil sahib çıxsın. Amma biz də efirdə ola-ola bilmirik axı, parkda nə var, nə yox, saat 6-da veriliş qutarır. Və bizim əməkdaşlar da çıxıblar Arzumanla, Azim axtarıblar söhbəti işləndə. Sonradan dediyim kimi polisə gedib uşaq, polis yenə mənə zəng elədi və Kamayla xanımın sığınacağına getdi. Dünən onu çağırdıblar orada və sözün düzü bu heç də xoş olmadı mənə görə ki, yəni Aynibar xanım bu qədər işin qabağında qıraqdan baxan deyər ki, nə məsələdir, hətta nə qədər insan zəng edib zaur, siz o qədər yaxşılıq elədiniz, bunun qabağında bu durumu və s. Verilişə də baxdıq, baxmağına. Verilişdə də gördük ki, həqiqətən də düzdür. Orada sırf qadın qınanıldı. Mən yaşlı insan olanında çox qınaya bilmirəm. Siz şahidisiniz ki, deyim ki, işiniz yoxdur. Gəlin, biz bunun yoluna tapaq. Göyə qınadıq, mübahisə düşdü, nə əldə edəcəyik? Baxmayaraq elə mən Zaurun verilişinə, estağfurullah, bir söz deyə bilmərəm, yenə də deyirəm, xətrini istəyirəm, vallahi billahi. Yəni, ən azından mən özüm də ATV kanalında çalışmışam. Amma Nübar xanımın bəzən İnsanların belə hərəkəti, Nübar xanım başda olmaqla, bax, onda incidir bizi ki, yəni, tək o deyil, yenə də deyirəm, gəlsinlər açıq arxivi, kim narazıdırsa o cür. Bir dəftər hər kanaldan bizdə bir şahidçi var, demişəm ki, başqa verilişə çıxanlara biz baxmırıq problemlər. Bir Vladikdir, Vladikdəki, Vladik oldu, Sladik, Slavik, Slavik, daha doğrusu. Slavikdir, Lailə xanımın verilişinə çıxmışdı, başqa mövzu ilə bağlı. Hə, sən çıxmışdın da, Slavik dayı. Adı nə idi? Adın Eldənizdir? Oğlumun adı Eldən. Öz adın nədir? Mənim adım. Düz demişəm də, niyə elə baxırsan mənə? Yəni, deməyəm odur ki, bilsən sən Lailə xanımın verilişinə çıxmışdın başqa mövzuda. Yox, o da mənlik deyil, çıxmışsan da. Amma indi bura başqa mövzuda gəlmişsən. Yəni, mən şahid olaraq səni göstərirəm ki, olanda deyirik, olmaz. Qardaş, həll oldu, olmadı. Nəticəsi, amma mənim bir şahidçim səni kimi gedib ora çıxmışdı.
biz ona vaxt koymuştuk. Gedib orada demişdi ki, nəticəsi olmadı, efirə də elə vermişdi Layla xanım. Neyse, indi, ama görürsən, mən koymuram, danışmırıq. Mən o kişini danışdırsam ne oldu, necə lazımdı danışacaq. Danışmayacaq Məhəbbət xanım. Deyəcək, baxmadılar işimə vs. eləmirik. Nə də imkan vermirəm, danışmayın. Sabah biz, mənim təklifim odur ki, bütün hamısına, ha, istəyir Layla xanım olsun, Zahir bəy, Elgiz bəy, deyirəm, gəlin dost olaq, əl-ələ verək. Görürsən nə qədər insanlar var, insanın yaxşılardan iraq, xisləti bəzən başqa cür olur da. Bircə şey deyim, amin, sənə qurban. Siz hər biriniz öz verilişimizə aparırsınız. Bəli. Mən isə sizin hər birinizin verilişlərində oluram. Zahuru da gözəl tanıyıram, Elgizi də yaxşı tanıyıram, səni də yaxşı tanıyıram, eyni zamanda Lalə xanımı da yaxşı tanıyıram. Bilirsən necədir? Məsələ burasındadır ki, sizin hər biriniz, Zahur da, Elgiz də, Lalə xanım da, eyni zamanda sən də çox gözəl insanlarsın. Çox sağ olun. Sadəcə olaraq, bircə şey deyim, bura şikayətə gələn insanlar məhz bura yox. Ümumiyyətlə verilişlərə gələn insanlar bir şeyi istəyirlər ki, onların istəkləri nədir? Yəni, bunlar gələn kimi bu şeydir, ancaq bunların işlərinə baxdınlar. Elə döyür. Sizin işə baxmaq üçün gərək onu çözələsinlər, baxsınlar, görsünlər nədir, necə həllər olunmalıdır. Siz oradan, yəni, aparıcı yoldaşlar arasında şey salmayın. Nifak salmayın, bu yaxşı əlamət deyil, bu Azərbaycan insanına xas olan əlamət deyil, artıq dərəcədə xaric edirəm. Çox sağ olun, Vahid müəllim. Yəni, deməyimiz budur ki, biz onsuz da zaman gələcək, mən ötən günlə dedim, biz daha yaxından dost olacaq. İndi sadəcə, biraz reyting məsələləri, bir-birimizlə yaxşı mənada mübarizə aparmağımız, rəqabət aparmağımız, amma bu o demək deyil ki, kimlərsə düz deyir Vahid müəllim, bax, axsaqqal çıxışıdır, bizim aramızı vursunlar və yaxud da buradan ora söz. Mən dəfələrlə işitmişəm və mən də burada demişəm. Buradan bizdə təxminən 2-3 nəfər olub ki, gedib Zahir bəyin verilişinə və bura qayıdıb gəlib bizə təşəkkür deyib və deyib ki, orada sizi çox tərəfləyirlər, Zahir bəy özü deyib, Amil maşallah dayanmır, işləyir. Bu mənim çox xoşuma gəlir. Heç Elciz də o cümlədən, Allah canını sağ eləsin. Bu, o deməkdir ki, mənim heç kimlə Zahirin sözü olmasın, düşmənçiliyim yoxdur. Amma belə insanlar, yenə də deyirəm, tək bu yox. Biri də vardır, Şəkilli xanım. 4 məsələsi həll olundu. Lap onu da qoyduq. Bu yaxınlarda bir şəhid övladı gəldi. 4 məsələsini həll elədim. Hamınız şahidsiz. 4 məsələsini. 5-ci məsələsi qaynata məsələsi idi. Pul məsələsi. Sübutum olmadı. Açdı TikTok-da. Getdi ora bura. Amil özlə belə çıxış eləyir. Bəli, 4 məsələmi həll elədi. Sağ olsun. Şəxsiyyətimi də aldı. Alimentimi də sildirdi. Onu da elədi bunda. Amma qaynatamdan pul aldı. Qaynatamın məsələsinə baxmadı. Yəni, insan bu qədər Allahsız danışmaz. Sonra mən neynədim? Mən də bir canlı yayında bir video paylaşdım. Dedim ki, əgər öz payıma mən pul almışamsa, belə-belə olum. Bu cür. İndi nə baş verdi? Daha sonra bir videoda çıxartdı. Dedi, laf, mən demişəm. Sən məni təhqir elədin. Yəni, adamlar bu statusdan o qədər istifadə... Sən kimsən ki, adama deyərlər? Bax, ona görə... Görsüzü. Allah rəhmət eləsin, atasına görə deyir, amma hamımızın borcu var onun atasına. Lakin bu da düzgün deyil. Və bircə şey də əlavə eləmək istəyirəm, Amil. Mən, məsələn, arada sırada görürsən ki, belə verilişlərə baxıram. Arada sırada. Məsələ burasındadır ki, insanlar gəlirlər verilişlərə. Məsələn, qaynana gəlindən, qaynata, nə bilmə, oğuldan, kimdən. Mənim əzizlərim, ayıbdır. Gəlin, biz millətimizi yaxşı tanıyaq. Efirdə olanda, mən başa düşürəm, əsəbləşirsiniz, oyan bir an, amma... Yaddan çıxartmaq üzr istəyirəm. Yaddan çıxartmaq lazım deyil ki, bu efir məkanı ancaq Azərbaycanda yayınlanmır. Bunu bütün dünyada yayınlayırlar. Siz təsəvvür edin, siz özümüzü üzr istəyirəm, yəni buradakılara aid deyil, ümumi götürürəm. Eybəcər formada aparanda, bizdən qat-qat aşağı səviyyədə olan insanlar bizim millət haqqında nə fikirləşə bilər? Yox, Vahid müəllim, bax, Allahım da olsun, tam narazıyam, nə üçün? Elə bilirik ki, bir bizim dünya ölkəmizdə varmı? Bax, bir dəqiqə, yadınızdadır mən burada, adını çəkirəm, Ədalət bəyin haqqında nələr dedim. Adam alimdir, dasəkdir, mənim üzümə dedi ki, bizim nə seriallar, biz seriallarımızı aparıntılıyın, mən ailəli oturub aşq-məmnuya baxıram, deyən adam, mənim alimim.
mənim dosentim, belə deyək də. Yəni, bu adam öz qızı ilə oturur, o seriala baxır və mənim seriallarıma, lağa qoyur mənim seriallarıma. Bu adamın fikri nə olacaq? Yəni, bu adam öz qızı ilə oturur, o cür seriallara baxırsa, mənə, nə isə, Ermənistanda da var belə layihə, Gürcistanda da var, Türkiyədə də var, Rusiyada lap biabırçılıqdır, 5 arvadın kişini gətirib qoyurlar ortaya. Sadəcə nədir söhbət? Odur ki, bax, bizə nəzarət audiovizual şuradandır. Başda İsmət müəllim rəhbərliyi altında çox ciddi nəzarət var. Bu da millətimizə olan hörmətdir. Yəni, qurumların, tək o, Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və s. Bizdə çox humanizm var qurumlarda. Bu da millət üçündür, bizə görə deyilir. Yəni, mən bir aparıcı olaraq. Amma siz, yəni, belə bir çıxmasın, Türkiyədəki gedən verilişlərə baxın, Rusiyada gedən verilişlərə baxın, lab, biabırçılıqdır. Yeri gəlsə, dünya müqyasından danışırıqsa, bəlkə də təkdük ölkələrdən iki bizim mediamız, bir ovuz tamaşaçımız qalıb, qalan xarici ölkənin kanalları bizim ölkəmizdədir. Rahat formada da Rusa da baxırlar, Türkiyə də baxırlar, Gürcüyə də baxırlar, İrana da baxırlar. Mən o gün Badamdardan qalxıram yuxarı, görürəm ki, necə də radio dalğası bütün İran radioları Badamdarda tutur. Badamdan hara qalxırdın? Yuxarı qalxırdın da spesə gəlir. Badamdan özü yuxarıdadır, sən oradan yuxarı hara qalxırdın? Mən biraz da qalxırdım, sən dərək qalxırsan gələndə. Başa düşdüm. Yəni, deməyimiz odur ki, bizim millətin rus dilini də bilməyi, ingilis dilini də bilməyi gözəldir. Amma da kanallar bir ovuc tamaşaçımız qalıb bayraq, onu biz qormağa çalışırıq. Və deyirlər ki, mənə dedilər ki, bir yazmışdı, o da akademik idi, hərbi veriliş elə. 14 gün, 14 gün arda-arda biz hərbi veriliş elədik. Niyə baxılmadı? Niyə az reytik gəldi? Məndən hərbi veriliş tələb edən adamlar, niyə baxmadınız? Niyə demədiniz ki, ay qardaş, oturaq baxaq da, başqa bax bu adamı gözün çıxadırıq ki, hərbi veriliş elə. Öz də elə veriliş elədim ki, bütün qazilər buradaydı, bütün millətdə, Babək şahid, hamımız şahidiz. Amma mən baxmışdım. İndi siz baxdınız, amma reytik nə dedi? Reytik dedi ki, baxan olmadı. Təəssüf. Ona görə də, ona görə, ya, baxıldı, az baxıldı. Amma belə pis çıxmasın, məndən hərbi veriliş, vətənpərvər ruhda tələb edən verilişlər tələb edən cəmaat, niyə baxmadı 14 gün? Bir dəqiqə, Amil. İmam üçün ağlayanda yedi üçün də ağlamaq lazımdır. Açığı deyim, tək bizdə yox ha. Ümumi dünyada artıq hərbdən, müharibədən doyub insanlar, insanlar rahat yaşamaq istəyirlər, sakit yaşamaq istəyirlər. Bax, indi mən açıram efini və Ərəb ölkələrinə baxanda, yəni orada o gedən müharibəni görəndə mənim ürəyim ağrıyır. O, uşaq nə gündədir, ilahi? Bizim uşaqlarımız da o gündə oldu. Hansı qərar verdi Avropası, Qərbi? Nəysə, bizim uşaqlar ondan betər hala düşmüşdü, Vahid müəllim. Onda həmin uşaqların valideynləri göz yumurdu.